Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun vəkili Əli Babarızayev bəzi internet portallarında həqiqətə uyğun olmayan qarışıq formatda xəbərlərin dərc olunmasına münasibət bildirdi. Əli Babarızayev belə xəbərlərin yayılmasının düzgün olmadığını və bu kimi xəbərlərin yayılmasının qeyri-peşəkarlıqdan yaxud sifarişli olaraq dərc olunduğunu da vurguladı. Son günlər bəzi xəbər agentliklərində Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun işi ilə əlaqədar olaraq həqiqətə uyğun olmayan qarışıq məlumatlar dərc olunur. Məsəl üçün, oxu.az adlı bir xəbər saytı var. Bu xəbər saytında mənə istinadən belə bir məlumat dərc olunub ki, 18 mart tarixində Nəsimi rayon məhkəməsində İlkin Süleymanovun həbs müddətinin uzadılması ilə bağlı prokurorluğun təqdimatına baxılıb və həmin məhkəmə iclasında İlkin həbs müddəti 4 ay uzadılıb. Ancaq bunun ardınca jurnalist başqa bir mətni də, yəni təqribən 2 ay bundan qabaq yayılmış köhnə bir mətni, hansı ki sonradan onun həqiqiliyi inkar olunub, yəni doğru olmadığı bəlli olub. Bu məlumatı da, o mətni də həmin bu yeni məlumatın ardınca dərc edib. Bu mətnin də məzmunu ondan ibarət ki, güya İlkin Süleymanov müdafiəçisinin iştirakı ilə verdiyi ifadəsində Nərmin Quliyevin qətlində iştirakını etiraf edib. Bu əslində köhnə bir məlumatdır, təqribən 2 ay bundan qabaq yayılmış məlumatdır. Dediyim kimi, sonradan bunun həqiqiliyi inkar olunub, yalan olduğu bəlli olub. Bu jurnalistin həmin bu köhnə məlumatı yeni məlumatlarla birgə dərc etməkdə məqsədi nədən ibarətdir, biz bunu anlamırıq. Ola bilsin ki, jurnalistin qeyri-peşəkarlığından da irəli gələ bilər və yaxud da jurnalist bunu məqsədli şəkildə belə qarışıq formatda təqdim edə bilər. Əgər bu məqsədli şəkildə təqdim olunursa bu formatda, bu çox təəssüf doğurur. Çünki məlumatın bu formatda təqdim olunması cəmiyyətdə bir çaşqınlıq yaratmağa xidmət eləyəndir. Bu da deməli kimlərinsə sifariş əsasında həyata keçirilir. Məsələn, 18 mart tarixində prokurorun təqdimatına baxılarkən, deməli, həm ilkin özü də orada iştirak edib, biz vəkillər də iştirak eləmişik və biz prokurorun təqdimatına qəti şəkildə etirazımızı bildirmişik. Təqdimatın təmin olunmamasını məhkəmədən xahiş eləmişik. Hesab etmişik ki, İlkin Süleymanovun bu cinayət hadisəsi ilə heç bir əlaqəsi yoxdur. Onun bu işdə təqsir olduğunu təsdiq edən heç bir sübut mövcud deyil. Belə olan halda İlkin həbsdə saxlanıla bilməz və o dərhal azadlığa buraxılmalıdır. Sizə müraciət etməkdə məqsədim isə bundan ibarətdir ki, yəni daha doğrusu bizim jurnalistlərə, xəbər agentliklərinə tövsiyəmiz ondan ibarətdir ki, bu mövzuda məlumatı yayarkən bir qədər diqqətli olsunlar. Yəni, bu çox həssas bir mövzudur, ictimaiyyəti narahat edən bir mövzudur, hamının diqqət mərkəzində olan bir mövzudur. Bununla bağlı hər hansı bir məlumat yayanda diqqətli olsunlar. Dəqiqləşdirilməmiş məlumatları və bu formatda, qarışıq bir formatda məlumatları yaymaqdan bir qədər çəkinsinlər. Sizə müraciət etməkdə də məqsədim bundan ibarətdir.